Axşamınız xeyir, hörmətli tamaşaçılar. Son vaxtlar Respublikamızda hadisələr elə sürətlə cərəyan olur ki, daha doğrusu olunur ki, elə sürətlə hadisələr baş verir ki, daha doğrusu baş verdirilir ki, əhali arasında çaşqınlıq əmələ gəlsin. Bilirsiniz, bir qədər ayıq olmaq lazımdır hər məsələdə. Əvvəl ortalığa düşdü bu saat məsələsi, ondan sonra Lerikdə baş verən hadisələr, sonra başnazirin mavinin 3 nəfəri vurub öldürməsi, 2 nəfəri vurub öldürməsi, neynəməsi, bu hadisələrlə baş qatmaq istəyirdilər. Və birdən-birə Patruşevin gəlib gedəndən sonra belə fikir yarandı ki, aya, sən demə, deputatlar, keçmiş nazirlər, keçmiş vəzifəlilər çox bu pis-pis işlərlə məşğul olurlar və bunların hamısının dosyesi də müəyyən adamlarda var. Biri dosye ilə qorxudur, biri deyir ki, mən sən çörək vermişəm sənə, sənə mandat vermişəm, sən bizə sadiq olmalısan. Bir başqası deyir ki, gəlin birləşək müxalifətə qarşı. Bilirsiniz, bunlar hamısı əsas məsələdən, ana xəttdən yayındırmaqdan ötürdü. Mən bunu tam səmimiyyətlə deyirəm. Ana xəttdə, ana mövzuda nədir? Qarabağ məsələsi. Qarabağ məsələsindən yayınmaqdan ötürdü. Yaxşı, sən belə əgər cəsarətli adamsansa, belə cəsarətli, ürəkli oğlansansa, niyə bu dosye məsələsini əvvəldən eləmirdiniz siz? Niyə əvvəldən demirdiniz? Niyə bunlara demirdiniz ki, biz filan-filan məsələlərdən xəbərimiz var? Filan işləri bilirik. Niyə demirdiniz ki, siz deyirsiniz ki, mən sənə mandat vermişəm, sənə vəzifə vermişəm və bu vəzifədən sənin qohum əqraban, qohum qardaşın bəhrələnib, indi sən bizə sadiq olmalısan. Demir ha, xalqa sadiq olmalısan, millətə sadiq olmalısan, torpaq əldən gedib, torpağa sadiq olmalısan. Yox, deyirsən mənə sadiq, bizə sadiq olmalısan. Bugün kimdir iqtidarda, onlara sadiq olmalısan. İndi keçmişlərin hamısının adını çəkməyə nə var? Sən belə cəsarətli adamsansa, bugünkülərin adını çək. Dünə filan nazir filan qədər yiyinti yiyir, filan nazir filan iş görür, filan nazir filan iş görür. Məsələn, Səlim Müslümovun, dedilər 2 milyon, 2 milyard, 3 milyard pul tapıldı, getdi oldu kafedrə müdürü. Tağa Əhmədov kiməsə 3 milyon pul verib, o yatdı getdi, onu qabardan yoxdur məsələni. Rektor, məsələn, nəsə biznes, iski, araq, çaxır, alveri elədi, o da yatdı, onun haqqında bir söz deyən yoxdur. Bunu dediniz, siz cəzasız qalırlar bunlar, nə olsun? Mən bilmirəm ki, bugünkü nazirlər nə işdən məşğuldular. Götürə, məsələn, çıxan, əgər sabiqlərdən danışırıqsa, ən baş sabiqlərdən biri Fatma Abdullazadədir. Ondan danışmaq lazım idi ki, Azərbaycanın puluna Moskva ətrafında kilisə saxlayırdı, kilisə saxlayırdı. Qardaşı da bundan keşiş idi. Azərbaycanın puluna bu kilsə fəaliyyət göstərirdi. Bu, niyə deyən yox idi bəs? Əgər söhbət sabiqlərdən gedirsə. Mənim Fatma Abdullazadədən heç bir şəxsi qərəzliyim yoxdur. Sadəcə olaraq mən deyirəm ki, bunlar ki, belə deyirlər, filan qəz haqqında mənə dosye var, sənin filan işini bilirəm, sənin filan məsələni açaram, sən bizə sadiq olmalısın. Amma deyən yoxdur ki, torpağa sadiq olmalısın, vətənə sadiq olmalısın, millətə sadiq olmalısın. Vəzifədən çıxan-çıxan da bir söz deyir. Mən sadiq olmuşam. Buna da bitdi. Bunu elədiyi bütün cinayətlər sadiq olmuşam sözü ilə bitir. Bu, bilirsiniz mənə nəyə xatırladır? Millətin belə torpaqların unudulması, unutdurulması, torpaqlar haqqında danışılmaması, əsas mövzudan yayılılması. Mənə xatırladır, Türkiyənin vaxtı ilə böyük bir şairi olub Namiq Kemal. Onun bir şeirini xatırladır. Bunu mən deməmişim, onu Namiq Kemal deyib. Tənzimat 4-ün böyük şairi olub. Biz baxmadıq sağa sola, düşmən girdi İstanbula, vətəni satdıq bir quruşa, nə utanmaz köpəkləriz. Bu şeirini mən bunu xatırladır. Bunu mən deməmişim, bunu Namiq Kemal bunu deyib. Birisi, sovetlər çöktü. Sovetlər yoxdur artıq. Sovet qutarandan sonra ertəsi gün demək olar ki, Baltikana ölkələr üz çevirdilər Rusiyadan. Dedilər, nə sənin xeyrini istəmirik, nə sənin şəhərini istəmirik. Qutardıq səninlə.
Rusun öz doğma əmisi oğlu, bu da bundan üst çevirdi. Bir istəmirəm səndən qalmaq. Səninlə yaxınlaşmaq istəmirəm, səninlə bir olmaq istəmirəm. Gürcü də bundan uzaqlaşıb. Üstü Avropaya. Biz həməşə ələ salırdıq, deyirdik ki, Ermənistan Rusiyanın forpostudur. Həməşə də mən gülmüşəm buna. İndi büyük məlum olur ki, sən demə belə deyilmiş. Əksiniymiş. Sovetin Sovet devrində bütün respublikalarda, 15 respublikada birinci katiblər öz millətimizdən idi. Yəni, yerli millətdən idi. İkinci Rus idi. Yeganə Respublika erməni idi ki, Ermənistan idi ki, birinci katibi Kaçinyan, ikinci katibi Dəmirçiyan idi. O zamandan Sovet devrindən bunlar Rusya məhəl qoymurdular. İndi də təsəvvür edin, dünyada görməmiş hadisə baş verir. Kaçaryan həbsxanada yatır və Putin bunu orden göndərir, orden verir, təbrik edir. Sözsüz ki, bu təbrik eləyəndə, orden göndərəndə öz başına olmayıb, zəng eləyib. Paşinyana izazəni alıb və bəlkə də deyib Paşinyana ki, bəlkə bunu buraxasən, bəlkə bunu azad eləyəsən. Bura deyib ki, gedişinlə məşğul ol. Buranın başı böyüyü mənəm. Hətta bir nəfər deputat da deyib ki, əgər Putin gəlsə, ola bilsin ki, Kaçaryanla görüşsə həbsxanada, arxası üçün qapı da bağlana bilər. Bu nə qədər bu cəsarətin yəsidirlər bunlar. Hamı bundan üst çevirdi Rusiyadan. Ermənistan da üst çevirib. Moldova da demək olar ki, üst çevirmə ərəfəsindədir. Bir nədənsə biz və müsəlman xalqları, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan, Tacikistan elə tutmuşuq Rusun ətəyindən ki, ay Rus, getmə. Bu birisi mənə nəyə xatırladır. Mən bir qədər haşiyyə çıxmaq istəyirəm. Mən özümdən demirəm, mən təbiət cəhətdən bir qədər sərt adamam. Və heç kimdə qabağından qaçmamışam. Bir rəhmətli atamın qabağından başqa. Amma bir dəfə bir Rusun qabağından mən qaçdım. Rusun qabağından mən qaçdım. Bilirsiniz, mən MDB-də Azərbaycan nümayəndəsi idim. Azərbaycan nümayəndəsi idim MDB-də. Və 41-45-ci il müharibəsinin 70 illiyinə hazırlıq işləri gedirdi. Və Bakıdan da mən göstəriş almışdım ki, Bakı da salınsın qəhrəman şəhərlər siyasına. Və motivorovkanı bununla eləmişdilər ki, 100 təyyarədən 90-ı Azərbaycan nefti ilə gedir, 100 tankdan 90-ı Azərbaycan nefti ilə gedir və buna görə bəlkə bizi də salsınlar bu qəhrəman şəhərlər siyasına. Mən də bu uğurda çalışırdım, bu iclaslarda sözümü deyirdim. Deyirdim ki, bəlkə belə eləyə, Azərbaycan da düşsün, yaddan çıxmasın Azərbaycan. Və o zaman Rusiyanın nümayəndəsi, mən bu ilə çoxdan tanış idim, Birləşmiş Millətlər Təşkilatında işləyənlə. Bu durdu yəqi bir söz götürdü. Dedi ki, siz deyirsiniz ki, 100 təyyarədən 90-ı sizin neftlə işləyir, 100 tankdan 90-ı sizin neftlə işləyirsə, mən mübahisə eləmirəm, bəs indi 100 tankdan 100-ü də öz neftinizlə işləyirsə, 100 təyyarədən 90-ı 100-ü də sizin neftinizlə işləyirsə, bəni qələbə qazanmırsınız? Qələbə qazanın da. İndi bütün neft keçisi özünüzə işlənir, özünüzə sərf olunur. Və niyə qələbə qazana bilmirsiniz? Bu məntiqlə dedi mənə. Mən dedim ki, yox, bilirsiniz, biz çoxdan qələbə qazanardıq Ermənistan üzərində. Yerevan da gəlib tutardıq, amma ki, siz qoymursunuz. Rusiya qoymur. Onda bir yenidən misal gətirdi mənə. Dedi ki, 2001-ci ildə Birləşmiş Millətlər Təşkilatında sən, yəni mən, çıxış eləyəndə demişdin ki, Əfqanistanda olmuşsan sən bütün bu vaxt ərzində və Əfqanistanda Rusiyanın nə işlər gördüyünü sən bilirsən. Deməli, Əfqanistan Rusa qarşı döyüşdü. 9 il 8 ay döyüşdü. Səhv eləmirəmsə, 9 il 8 ay 16 gün döyüşdü. Və niyə Əfqanistan qələbə qazandı? Əhalisinin sayına görə demək olar sinki qədərdir. Sizdən 5-6 milyon artıq olar. Amma nefti var, nə qazı var, nə silahı var, nə başqa şeyi. Künüclə döyüşdü, lapatqı ilə döyüşdü, bel ilə döyüşdü, çəkiclə döyüşdü və nəhayət bizi qovdu. Siz döyüşə bilmirsinizsə, bunu bahanə gətirməyin və döyüşün bizlə. Bizlə niyə döyüşmürsünüz?
bizlə döyüşün. Bilirsiniz nəyə görə bizlə döyüşmürsünüz? Çünki hər bir vəzifəli şəxsinizin Moskvada arxalandığı adam var. Onu vaxtı-vaxtında görür. Ona görə siz bizlə döyüşmək istəmirsiniz. Baba, söz mənim qulağımda qaldı. Və mən oturdum yerimdə və çox pərt oldum. Bilmədim nə cavab verim. Biz oturmuşduq əlifba sırasında, mənim də yanımda oturmuşdu Ermənistanın nümayəndəsi. O da sıradan olan bir adam deyildi, bu da Ermənistanın vaxtından parlamentin sədri idi. O qayıtdı mənə dedi ki, ne переживайте, господин посол. Təsəvvür edir ki, mən Rusla mübahisə edirəm, erməni də mən sakitləşdirir. Mən yarımçıq qoydum izlası, çıxdım çölə və bu söz mənə təsir elədi. Çox pis təsir edir. Bu demək olar ki, məni susturdu, məni bağladı. Mən cavab verə bilmədim bu adama. Çünki həqiqətən bizim hər bir vəzifəli şəxslər ki var, oturublar. Necə deyirlər? Vəzifədə və hamı da bilir ki, bunlar nə yeyirlər, nə içirlər, nə qarırlar, necə dağıdırlar. Və bunu bu saat indi bizim digər deputatların bunlar haqqında belə söz deməyinə fikir verməyin. Bunlar əsas fikirdə milləti yayındırırlar. Çünki hər biri Moskvada arxalandığı adamı var. Bilirsiniz bu nə deməkdir? Sökün, dağıdın, talıyın, nə bilirsiniz eləyin. Tək ki, bizim kreslomuzla işiniz olmasın. Tək ki, bizə toxunmayın. Bizim millətimiz, bizim torpağımız, biz villamızın ərazisidir. Buna toxunmayın. Bizim sərvətimiz maşın parkıdır. Ona toxunmayın. Və bu o deməkdir. Məqsəd də budur ki, əsas məqsəd müharibədən yayındırmaq, sülhə çağırmaq. Mamedyarovun dediyi kimi sülh, hər yerdə sülh. Bütün bu olan hadisələr, baş verən sensasiyon və mən deyərdim, üzr istəyirəm ifadəmə görə, dişovi sensasiyon informasiyalar, yəni ki, olsun cəmaat, əhali əsas ana xəttdən yayınsın, buna yayınmaq olmaz. Bilirsiniz, mən yenə bir misal gətirim sizə. Mən ümumiyyətlə, harada işləməyimdən asılı olmayaraq, həmişə mən dərslə demişəm. Həmişə çalışan bir mühazirə kimi deyim sizə ki, yəni ki, yatmağa qoymayayım, həmişə ayıq saxlayayım sizə. Əsəblər həmişə ayıq olmalıdır. Bilirsiniz, 1876-cı ildə hakimiyyətə gəlmişdi Sultan Əbdülhəmid. Bir dəfə demişdim bu barədə mən ki, mənə də dedilər ki, Sultan Əbdülhəmidin anası güya ki, olub çərkəz qızı. Mən də başa saldım ki, yox, kitablar mən adlarını çəkdim. Lord Kingris, Rasvet Upadık Osmanski İmperiya bir və bir də Mikhail Menşikovun Nasionali İmperiya kitabını. Bunu tapıb oxusanız və burada hər şeyi görərsiniz siz. Və burada belə bir şey var idi, belə bir bölmə var idi ki, Sultan Əbdülhəmid gəldi hakimiyyətə. Bir il hər şey yaxşı oldu. Bir il. Orda arasında məmnunluq var idi, vergiləri azaltmışdı, töycünü azaltmışdı, necə deyirlər, əhali arasında razılıq var idi. Və ikinci il başlayandan sonra bu artıq ətrafına yığmağa başladı qeyri-millətdən olanları. Təsəvvür eləyin, xarici işlər nazirindən tutmuş gizli polisə qədər, jandarmeriya qədər, hamısı qeyri-millətdən idi. Gizli polis idi, Maliyyə Nazirinin mavini idi, ondan sonra Müdafiə Naziri idi və hər bir yerdə təsəvvürün qeyri-millətin adamları olmalıdır. O nəyə görə? Ona görə ki, sabah əgər sultana qarşı ayağa qalxsalar, sultan göstərişi versə və bunlar həmin xalqı Osmanlını döysünlər, baş gözünü partlatsınlar. Amma əsl türk olsaydı, o bunu eləməzdi, buna getməzdi. Və 1878-ci ildə belə bir Rusiya-Osmanlı müharibəsində Osmanlı uduzur, məğlub olur və torpaqlarının xeyli hissəsini itirir. Və 1878-ci ildə olur San Stefan müqaviləsi, buna türklər Yeşilköy müqaviləsi deyirlər. Həmən müqavilə əsasən Osmanlı demək olar torpaqlarının ərazisinin yarısından çoxunu itirir. Bizdə olan kim? Biz itirdiyimiz kimi. Və bütün düşünən beyinləri Sultan Əbdülhəmid uzaqlaşdırırdı. Düşünən beyin lazım deyil, əksinə
qeyri millətlə qan qarşı olanlar lazımdır. Və bütün bunlardan da ilk növbədə ən çox da necə deyilə, zərər çəkən olmuşdu Xarici İşlər Nazirliyi. Və yax, misal çəkdim Namiq Kamaldan. Həmin o şeirdir, nə utanmaz köpəklər ki, onun ardı belə idi, mən istəmirdim o ardını deyim sizə. Getmə vətən qovğasına, yetiş rütbə yağmasına, dalan dünya səfasına, nə utanmaz köpəkləriz. Bilirsiniz, bu, yəni ki, müharibəyə də getmə, döyüşmə, torpağın əldən getsə də olar, nə olur olsun, tək isən rütbə al, vəzifə al. Buna doğru belə, bu düşünən beyinləri uzaq sultan uzaqlaşdırırdı. Və nəhayət, 1909-cu ildə sultan devrildi. Sultan devrildi, bunu kim devrildi? Məclis-i Mabusanda, yəni parlamentdə. Kimlər ki, qeyri-millətdən idi, həyat yoldaşı qeyri-millətdən idi. Anası qeyri-millətdən idi, özü qeyri-millətdən idi və bunlar sultanı devirdilər. Və bundan sonra bir dəfə demişdim, yerinə gəldi deyək, Sultan Əbdüləziz, sonra Əbdülməcid, Vahidəddin və təsəvvür edin, 1923-cü ildə nəhayət Atatürk gəldi hakimiyyətə. Atatürk hakimiyyətə gələndə artıq ertəsi günü devirməlidir sultanlığı, xilafəti devirməlidir. Və bunun ən, necə deyərlər, sultanın ən yaxın silahdaşlarından olan Rauf bəy Orbay və bunu çağırır yanına, deyir, mən səhərsi günü sabahlarım, mən devirirəm hakimiyyəti. Arbay dərhal durur ayağa, Rauf bəy Arbay. Deyir, yox, mən buna etirazımı bildirirəm. Mən çox yaxınam sultana, sadiqəm sultanla. Atatürk deyir, sən mən düzgün başa düşmədin. Mən sənə böyük vəzifə verəcəyim, rütbə verəcəyim. Onda bu oturur, deyir ki, onda sultan ayağından asılmalıdır. Asılsın və parça-parça doğrulsun, doğranılsın. Bu gedəndən sonra Atatürk fikirləşir ki, bu 10 dəqiqənin içində bu fikrin dəyişdi. O zamanki Türkiyənin MİT, Milli İstihbarat Təşkilatı deyildi, müxabirat idi. Yəni KGB bizim dilə çevirəcək. Müxabiratı çağırır, deyir, bu adamın sənədlərini gətirin, baxın. Və baxır, görür, bu adam qeyri-millətdən idi. Demə təsəvvür edin. Əbdülhəmid özü qeyri-millətdən idi. Vəzifə verdi də qeyri-millətdən idi. Və bu da təsəvvür edin ki, birbaşa çıxır Sultan Əbdülhəmidə qarşı, Əbdüləzizə qarşı, Əbdülməcidə qarşı, Vahidəddinə qarşı. Atatürk bunu saxlayır, düzdür, vəzifə verir, 8-9 aydan sonra uzaqlaşdırır bunu. Və başa düşür ki, ancaq özününkündən olanları qoymalıdır vəzifəyə. Özününkündən olanlar olmasa dağıdarlar bu məmləkəti. Və Atatürk qarşısına qoyur məqsəd, bir aya bunu mən devirməliyəm, hamısını dağıtmalıyəm, təzə millət, necə deyirlər, bütün türklərə qoy, təmiz qanlı türklərə qoymalım hakimiyyətə. Amma bacarmır, bir illə kimi bu işin öhdəsindən gəlir, bir illə vaxt uzanır, bir illə qədər bu zəhmət çəkir, əziyyət çəkir və bütün nəhayət ki, bütün, necə deyirlər, Türkiyəni türkləşdirir. Və bütün hakimiyyəti olanlar olur özününkü. Mən bir xahişə çıxmaq istəyirəm, buna xahişəm, xüsusi fikir verin. İran İslam İnqilabının bu saat Azərbaycanda, demək olar ki, bir mənəm canlı şahidi. Bir-iki nəfər ola bilsin var, mən dəqiq bilmirəm. Bu, əsasən İnqilabın məqsədi, indi artıq bunu açmaq olar bu məsələni. Bunu gizli saxlayırdılar, indi artıq məsələni açmaq olar. Məsələ bunda idi ki, əsasən inqilab başlamışdı Təbrizdən, Ərdəbildən, Əhərdən, Aydınlıdan, Cənubi Azərbaycandan başlamışdı. Və bunların fikri Azərbaycan ayrılmalı idi İrandan. Necə bir dəfə ki ayrılmışdı, 45-46-cı səhv eləmirəmsə, 46-47-ci ildə. Yenə ayrılmaq istəyirdi Azərbaycan. Və ayrılmağa da bunun demək olar qüvvəsi var idi. Nəyə görə? Şahı devirirlər. Şahın üçüncü arvaddan olan oğlu, şahın üç həyat yoldaşı olub. Birinci Misirli olub, evladı olmayıb. İkincisi İranlı olub, onda evladı olmayıb. Üçüncüsü Azərbaycanlı idi, Fərə. Deyilənlərə görə burdan idi özdə. Və bundan doğulan uşaq da gəlmədi hakim, vəliəhd kimi gəlmədi hakimiyyətə. Və bu televizorda çıxış eləyir.
Azərbaycan dilində. İndi demək olmaz buna Azərbaycan dili, yarı Azərbaycan, yarı fars dilində. Yəni deyir ki, mən gələndən sonra Azərbaycana, yəni türklərə, o türk dillər Azərbaycan muxtariyyət verəsiyəm, yəni belə vədlər verirdi. Və bu Avropanın, Rusiyanın Amerika nəzərindən qaçmır. Və dərhal inqilabın istiqamətini dəyişirlər. Dinə çevirirlər. Olur dini inqilab. Dini inqilab olur. Deməli, şahın da oğlu qaçır, şah da qaçır, bütün ailəli qaçıb gedirlər və həmən o şahın oğlunun gəlmə məsələsi Avropa tərəfindən yatırılır. Bunun necə deyilir ki, saxlanılır, gizlidir bu, amma necə deyilir, mən bu hadisənin şahidi kimi, mən bunu deyə bilərəm ki, mən o zaman İranda işləyirdim, hərbi nazirlikdə işləyirdim və informasiyaları əldə eləyirdim bəzi informasiyaları. Və bu gizli saxlanıb indiyə kimi. Və indi bu artıq neçə il üstünə ötdü, bunu mən deyə bilərəm artıq. Yəni, hər yerdə, hər bir ölkədə milli məsələlərə fikir verirlər. Yadınızda qalsın. Nədənsə bizdə buna bir qədər soyuq yanaşırlar məsələyə, milli məsələyə. Əgər təsəvvür edin ki, belə bir hadisə baş vermiş olsaydı İran İslam İnqilabında, şahın oğlu gəlmiş olsaydı hakimiyyətə, yəni Rıza Şah gəlsəydi hakimiyyətə, Məhməd Rıza Şah. Deməli, o zaman get-gedə istər-istəməz İranda gedəcəkdə Azərbaycanlaşma siyasəti, türkləşmə siyasəti və iki böyük türk dövləti yenidən başlana bilərdi Səfəvi və Osmanlı. Və bundan Avropa xalqları qorxdu, iki böyük türk dövləti. Nə zamansa onsa bilirdilər ki, Rusiya imperiyası da dağılısıdır, Azərbaycan bunun içindən, tərkibindən çıxasıdır. Öz neftdə olan, öz sərvətdə olan bir Azərbaycan təsəvvür edirsiniz, iki dövlət. 50 milyon bir, 90 milyon bir. İki türk dövləti yaransıydı, bu artıq bizim üçün xoşbəxtliyin son həddində olardıq. Amma nə isə, təəssüflər. Və təsəvvür edin ki, nə oldu birdən-birə Patruşev gələndən sonra bizim yadımıza düşdü ki, sən demə, bəzi deputatlar, bəzi vəzifələr yığıb dağıdırlar, ölkəni yağmalayırlar, parçalayırlar. Və bu həmən o məsələyə gedib çıxır ki, Azərbaycan, Qarabağ yaddan çıxarsın, müharibə olmasın, sakitlik. Əhalə deyir ki, sakitlik də, əminəmanlıq, sakitlik, heç nə yoxdur. Və bir məqsədə yönəldilib, sülhə, sülhə və sülhə və Qarabağı unutmaq məsələsinə. Patruşevin gələşi buna xidmət edir. Hər bir dəfə çıxışların birində yox, dəfələrlə mən demişəm, bir səmtə yönəlib bizim, necə deyirlər, məqsədimiz ki, bu yaddan çıxsın Qarabağ. Hər əsrdə Azərbaycan, şimdi o dövründə öz patruşevləri olub, gəliblər, Azərbaycandan kəsiblər, götürüblər, Ermənistana veriblər. Hər devrin öz patruşevi olub. Şimdi mən deyə bilmərəm ki, 20 ildən sonra başqa bir patruşev gəlib bunu kəsəsidir. Naxçıvanı götürə biləsidir, Gəncəni götürəsidir, Yevlağı da götürəsidir, nə bilim, Şamaxını götürə biləsidir. Bilirsiniz, bunlar çox mühüm məsələlərdir. Buna fikir vermək lazımdır. Biz indiyə kimi hələ, bilirsiniz, bu ən böyük məsələ savadsızlıqdan başlayır. Bizdə indiyə kimi iki küçə adı var erməni adına və buna əhəmiyyət verməmişik biz. Əhəmiyyət də vermirik. Biri Şirvanzadə küçəsi, bu Aleksandr Şirvanzadə. İkincisi Andrey Babayev, bu olub bəstəkar, bunun adına olan küçə. Biz baxırıq, A Babayev... Bir də A Şirvanzadə. Hələ heç kimin ağına gəlmir ki, mən bunu buradan götürüm. Çünki biz siz nəyə görə savadsızlıq baş alıb gedir. Oxumuruq, dərs oxumuruq, kitab oxumuruq, bilmirik. Dünyadan xəbərimiz yoxdur. Dünyada çox gizli mətləblər gedir, çox gizli proseslər gedir. Axı o məsələni ki, necə deyərlər, Ermənistan elədi. Nəyə görə buna qulaq bulması vermədilər? Rusiya niyə buna sözünü demədi ki, sən nə ixtiyarla deyirsən ki, mən Arsaxı birləşdirirəm, axı o sözü mən deməmişəm, o sözü erməni deyib, nəyə görə erməni qulaq vurması deməkdir, hətta Patruşev getdi və bu barədə bir kəlmə söz demədi. Getdi və Ermənistana dedi, sakit oldun, gedirəm Azərbaycana. Gəldi Ermənistana, dedi ki, sakit oldun, hələ bir müddət torpaq istəməyin, əlavə torpaqlar. Qoy mən gedim Azərbaycana biraz yatdırım başqa məsələlərlə. Sonra təzən işləyərsiniz torpaq.
Mənə elə gəlir belədir. Bəlkə bu sizə uşaq kimi sadəlövh söhbəti kimi görünsün. Amma bu həqiqətən belədir. Patruşev gəldi əvvəl Ermənistanda oldu. Dedi ki, hələ əlavə söhbətləri istəməyin. Çünki mən erməni saytlarına baxıram. Bunlar artıq Naxçıvan istəyirlər. Bizim bugünkü nəsli, bizim dünənki nəslimiz, 25 il bundan əvvəlki nəslimiz artıq aldı. Dağlıq Qarabağı aldı. Qarabağı aldı. İndi bizdən sonra gələn nəsildə Naxçıvanı alsın. Bunlar bunu deyirlər. Patruşev də gəlib, məqsəd buydu ki, hələ bir müddət xahiş edirəm. Ay Paşinyan, bəlkə də deyib, qurban olum sənə, bir müddətdə yanınız. Hələ torpaq istəməyin, qoy mən gedim, sakitləşdim Azərbaycanı, onsa qalxan dövürlər. Sonra istəyərsiniz siz. Ayıq olun, Qarabağ yaddan çıxartmayaq. Hər dövründə öz Patruşev olub, olasıdır və olacaq. Biz də Azərbaycan itirə-itirə gedəsiyik. Deyəcəklərim bu qədər. Yenə sözümün sonunda mən yenə demək istəyirəm. Bizim o qurumun, təşkilatın, devizin demək istəyirəm. Bu bizim olmalıdır. Salam Mələk sözü qədər müqəddəs olmalıdır. Millətçilik, millətçilik və ifrat millətçilik. Gecəniz xeyirə qalsın.